Rusiya Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsi və Rusiya Federasiyasının Sosial Fondu daimi yaşamaq üçün xaricə köçmüş vətəndaşların ölkə pensiyalarının alınması qaydasını izah edib. Bildirilir ki, xaricə daimi yaşayış yerinə köçən pensiyaçılar Rusiya pensiyasını almaqda davam edə bilərlər. Bunun üçün xaricə getmək üçün ərizə təqdim edilməlidir. Bunu şəxsən və ya Sosial Fondun ərazi orqanında, çoxfunksiyalı mərkəzdə və ya Dövlət Xidmətləri portalında bir nümayəndə vasitəsilə etmək olar. Ərizə getməzdən əvvəl təqdim edilməmişsə, ölkəni tərk etdikdən sonra tamamlana bilər. Bu halda ərizə Sosial Fondun ərazi orqanına və ya Sosial Köçürmə və İnteqrasiya üzrə Sosial Təminat Departamentinə poçt vasitəsilə göndərilir. Ərizə formaları, həmçinin tələb olunan sənədlərin siyahısı Sosial Fondun internet saytında yerləşdirilir. Sənədlərin surətləri orijinallara əlavə edilmədən Sosial Fonda təqdim edildikdə, onların etibarlılığı notarius tərəfindən təsdiqlənməlidir. Elektron xidmətlər Sosial Fondun saytında vətəndaşın şəxsi kabinetində mövcuddur. Onların vasitəsilə pensiyanın təyin edilməsi və ödənilməsi barədə məlumat almaq, həmçinin təqdim edilmiş sənədlərin hərəkətini izləmək olar.